Xeyr, Çingiz də qaydı. Yox, onu saxladılar. Bəs səni? Mənə dedilər ki, sənlik burada bir işi yoxdur. Çıx gedişinin dalınca. Sən də onu tək buraxdın? Tək niyə? Müstəntiqlə. Axı o sənin dostundur. Sən onu orada tək qoyub necə gəldin? Dildə demək asandı. Mən nə eləyə bilərdim? Ay səni, qorxaq. Belə dilli dilavər, sən ged onları başa sal görək də. Gəl otur. Gəl otur, gedək onları başa sal ki, Çingiz günahkar deyil. O cəmaata çörək verir. Niyə dinmirsən? Gəl otur da. Gəl. Səidə!